verme bize. Çünkü hele kar altında cansız yatan milletimin ikidi var. Yağı düşman ellerinden acı çeken esiri var. Şahta baba biz hediye istemirik. Milletimin, vətənimin neçə şəhidi var. Şəhidlərin gözü yaşlı, atası var, anası var. Atasının yollarına gözün dikən balası var. Yarlarının ürəyində yarası var. Şahta baba biz hediyə istemirik. Apar onu qarı, buzlu səngərlərə, o səngərdə xidmət edən əskərlərə, apar onu yağış altda qalanlara.